Hər kəsə salamlar. Virusla bağlı məşqlərimi evdə davam elətdirirəm. Sizə də məsləhətim odur ki, evdə qalan sağlamlığınızı qoruyun. Evdə qal, sağlam qal. Bu durumu ciddiyə alın, koronavirus bir şaka deyil, evdə qalın. Stay home, be safe. In this difficult situation, you must be at home. Try to spend a lot of time with your family. Enjoy, be happy. If you must go outside, please take protection, take alcohol, take mask. This is very important for you and for everybody. Keep safe. Bye. Stay at home and keep your health. Ciao, ciao. Sağlamlığınızı qoruyun, evdə oturun.